Xəbər verdiyimiz kimi, Azərbaycanın məşhur müğənnisi Şəbnəm Tovuzlu Türkiyədə konsert verib. İqaz xəbər verir ki, müğənni konsertdən sonra Türkiyənin tanınmış telekanalı Show TV-də qonaq olub. Konsertdən olduqca məmnun qalan ifaçı Özgü Ulusoy'un aparıcılığı ilə yayımlanan Həyat Gözəldir verilişində Türkiyəli fanatlardan da söz açıb. Mahnılarım Türkiyədə sevildi. Çünki Taksimdə bir bəy yaxınlaşdı ki, sən Şəbnəm Tovuzlusan, sənə xəstəyəm. Elə bildim ki, özü mənim xəstəmdir. Dedim ki, sağ ol, təşəkkür edirəm. Dedi ki, çox gözəl mahnıdır. Mən mahnının xəstəsiyəm. Onun da xəstəsiyəm, sənin də. Bütün Türkiyə tanımasa da sevənlərim var. Görüntüləri təqdim edirik.